Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Amnesty International atəş xəttində Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi zamanı qanunsuz açılan atəşlər nəticəsində dinç sakinlər arasında tələfat başlıqlı məruzə hazırlayıb. Məruzədə deyilir, Azərbaycan, Ermənistan və Dağlı Qarabağda Ermənistan tərəfindən dəstəklənən qüvvələr bu yaxınlarda regionda baş vermiş silahlı münaqişə zamanı beynəlxalq humanitar hüquq normalarını pozublar. Bu da onlarla dinç sakinin həlak olmasına, yüzlərlə sakinin yaralanmasına, həmçinin evlərin və mühüm mülki infrastruktur obyektlərinin dağıdılmasına gətirib çıxarıb. Bu pozuntulara Ermənistan və Azərbaycan silahlı qüvvələrinin mülki əhalinin yaşadığı bölgələrdə qəsdən qeyri-dəqiq və hədəfi seçilməyən silahlardan, o cümlədən zərbə sahəsi böyük olan kasetli döyüş sursatlarından və qəlpəli partlayıcı bombalardan dəfələrlə istifadə etməsindən ibarətdir. Ekspertlər Ermənistan və Azərbaycan silahlı qüvvələrinin endirdiyi 17 atəş və zərbəni tədqiq ediblər. 2020-ci il sentyabrın sonlarında başlamış və noyabrın əvvəllərinə qədər davam etmiş 44 günlük münaqişə ərzində ən azı 146 dinç sakin həlak olub. Məruzədə həmçinin deyilir ki, Ermənistan silahlı qüvvələri qeyri-dəqiq əməliyyat taktiki raketlərdən, idarə olunmayan reaktiv yayılma atəşi sistemlərindən və artilleriyadan istifadə edib. Azərbaycan ordusu da idarə olunmayan artilleriyadan və reaktiv yayılma atəşi sistemlərindən istifadə edib. Açıq-aşkar dəlillərə baxmayaraq, hər iki tərəfin hakimiyyəti sıx məskunlaşmış rayonları hədəf seçməkdən, atəş açılmasını və kasetli döyüş sursatlarından istifadə olunmasını inkar ediblər. Amnesty International komandası bu atəşlər zamanı istifadə olunan silahların parçalarını təhlil edib və münaqişə zamanı çəkilmiş video görüntüləri, fotoşəkilləri və peyk rəsimlərini tədqiq edib. Ermənistan qüvvələrinin Azərbaycanın kənd və şəhərlərinə açdığı atəşlər nəticəsində 72 dinç sakin həlak olub. Oktyabrın 17-sində Gəncə şəhərində Muxtar Hacıyev küçəsi ərazisinə Elbrus əməliyyat taktiki raketi düşməsi nəticəsində 21 dinç sakin həlak olub, 50-dən çox sakin yaralanıb. Oktyabrın 27-sində Ermənistan silahlı qüvvələrinin Qara Yusifli kəndinə kasetli bombalar atması nəticəsində 5 nəfər həlak olub, 14 nəfər yaralanıb, çox sayda evə ziyan dəyib. Oktyabrın 28-sində Ermənistan silahlı qüvvələri təmas xəttindən 20 km məsafədə yerləşən Bərdə şəhərinə reaktiv mərmilərlə zərbə endirib, 3 raket şəhər mərkəzinə düşüb. Onların ikisi xəstəxanaların yaxınlığına 72 ədəd 9N-235 kiçik döyüş sursatlarından ibarət 9M-55 simirç isə şəhərin mərkəzinə düşüb 21 dinç sakinin ölümünə səbəb olub. Sentyabrın 27-sində Ermənistan qüvvələri Naftalan şəhəri yaxınlığında yerləşən Qaşaltı kəndinə artilleriya zərbəsi endirib, nəticədə 5 nəfər həlak olub. Azərbaycan silahlı qüvvələrinin Dağlı Qarabağ və Ermənistan ərazisində kəndlərə və şəhərlərə atəş açması nəticəsində 11 dinç sakin həlak olub. Oktyabrın 4-də 4 Stepanakert sakini həlak olub və ona yaxın sakin yaralanıb, qəlpələri tədqiq edən ekspertlər bunu reaktiv mərmi olduğunu hesab edirlər. Oktyabrın 2-sində şəhərə açılan digər bir atəş zamanı mühüm infrastruktur obyektləri, o cümlədən klas etmə xidməti dağıdılıb, bir nəfər ölüb, 10 nəfər yaralanıb. Sentyabrın 27-sində Martuni şəhərinə 12 raket zərbəsi endirilib, bir nəfər həlak olub. Sentyabrın 30-da Mardakerdə zərbə endirilib, 3 sakin həlak olub, deyə Amnesty International-ın məruzəsində qeyd edilib. Mərkəzi Bankın yeni tikiləcək inzibati binası geniş müzakirələrə və tənqidlərə səbəb olub. Tekvin İnşaat tərəfindən tikintisi həyata keçiriləcək Mərkəzi Bankın yeni 32 mərtəbəli binasının inşasının ümumi dəyəri 450 milyon manat olacaq. Yeni bina Bakıda Heydər Əliyev prospekti 109 ünvanında tikiləcək. Tender tələblərinə görə binanın hündürlüyü 160 metr, ümumi sahəsi 67.926 kvadrat metr olacaq. Binada xəzinə mərkəzi, texnika qurğular və avtodayanacaqlardan ibarət zirzəmi mərtəbələri, konfrans və təlim obyektləri, kitabxana, restoran, o cümlədən bayır landşaftı ilə birlikdə
ofis sahələri olacaq. Tikinti müddəti 36 aydır. Azərbaycan Mərkəzi Bankının hazırki binası isə 1998-ci ildə istifadəyə verilib bina 50 milyon dollara başa gəlib. İqtisad elmləri doktoru Qubadibadoğlu hesab edir ki, yeni binanın tikintisi üçün planlaşdırılan vəsait həddindən artıq çox şişirdilib. O deyib ki, binanın tikintisinə xərclənəcək 450 milyon manat baş banker Elman Rüstəmovun anadan olduğu Cəbrayıl rayonunun bütövlükdə bərpası üçün nəzərdə tutulan vəsaitin 20% qədərdir. İqtisadçı digər ölkələrdə olan mərkəzi banklarla Azərbaycan Mərkəzi Bankını müqayisə edərək deyib. Stat 144 milyon əhalisi olan Rusiyanın Mərkəzi Bank binası 2 mərtəbəli, 45 milyon əhalisi olan Ukraynanın Mərkəzi Bank binası 4 mərtəbəli, 9,5 milyon əhalisi olan Belarusun Mərkəzi Bankı 5 mərtəbəli siyasi elitanın Azərbaycandan uğurladığı kapitalı depozitə qoyduğu İsviçrə Mərkəzi Bankının binası 4 mərtəbəli, 1 trilyon aktivləri olan Norveç Mərkəzi Bankı 3 mərtəbəlidir. 10 milyon əhalisi olan Azərbaycanda 450 milyon manata, Mərkəzi Bankda 160 metr hündürlüyü olan 32 mərtəbəli inzibati bina tikiləcək və hər mərtəbəyə 14 milyon 62 min manat xərclənəcək. Binanın sahəsi 67.926 kvadrat metr olacaq ki, bu hesabla hər bir kvadrat metrin tikintisinə 6.625 manat məsrəf ediləcək. Statın sonu. İqtisadçı bildirir ki, Mərkəzi Bankın binasının tikintisinə xərclənəcək vəsaitlə Qarabağda ümumilikdə 1.287.714 kvadrat metr yaşayış sahəsi olan mənzillər və böyük bərpa proqramında nəzərdə tutulduğu kimi hər biri 85 kvadrat metr olmaqla 15.149 ev tikmək olar. Məlumat üçün deyək ki, Böyük Bərpa proqramı üzrə Füzulidə 13.500, Cəbrayıldə isə 13.000 evin tikilməsi planlaşdırılıb. Kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fonduna dövlət büdcəsindən ayrılan vəsaitlərin xərclənməsi zamanı aşkar edilmiş qanun pozuntuları ilə əlaqədar hesablama palatasından daxil olmuş materiallar üzrə Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Baş Prokurorluqdan verilən məlumata görə aparılmış istintaqla kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun sərəncamında olan əmlakın həmin qurumun icraçı direktor və əməkdaşlarının digər şəxslərlə əlbir olmaqla şəxsi maraqlarına uyğun istifadə etmələrinə, fəaliyyətin ayrı-ayrı istiqamətləri üzrə proqramların və vəzifələrin icra edilməsi adı ilə rəsmi sənədlərə yalan məlumatlar daxil edilərək xüsusilə küllü miqdarda ziyan vurmaqla mənimsəmələrinə, cinayət yolu ilə əldə edilmiş bu vəsaitlərinin leqallaşdırılmasına və digər qanunsuz əməllər törətmələrinə əsaslı şübhələr müəyyən edilib. Belə ki, aparılmış istintaqla müəyyən edilib ki, fondun icraçı direktoru Vüqar Səfərli, Porpos MMC-nin direktoru Nadir Məmmədov və qeyriləri ilə qabaqcadan əlbir olaraq mətbuat işçilərinin mənzil məşət şəraitinin yaxşılaşdırılması və yaşayış evlərinin tikintisi ilə bağlı 2013-2019-cu illər ərzində dövlət tərəfindən KİVDF-yə ayrılmış vəsaiti layihə və simeta sənədlərində iş həcmini əsassız şişirdi, işlərin və materialların dəyərini müəyyən edilmiş qiymətlərdən artıq göstərməklə Portus MMC-nin bank hesablarına köçürüb. Bununla da mətbuat işçiləri üçün Bakı şəhəri Səbail rayonu 20-ci sahə Bibi Heybət qəsəbəsi ərazisində yaşayış binalarının tikintisi üzrə ayrılmış xüsusilə külli miqdarda pul vəsaitini mənimsəyib. Qeyd edilən cinayət əməllərinin aşkar olunmasının qarşısını almaq məqsədi ilə əlbir olduğu şəxslərlə birlikdə yerinə yetirilmiş işlərin qəbulu haqda forma 2 aktlarında ayrılmış vəsaitlərin tam həcmdə binanın tikintisinə sərf edilməsinə dair yalan məlumatlar daxil edib, şəxsən təsdiq etməklə vəzifə saxtakarlığı törədib. Bundan başqa Vüqar Səfərli digər şəxslərlə qabaqcadan əlbir olaraq qurumun fəaliyyətinin təşkili üçün inzibati bina üzrə münasib yerin ayrılması və ya qeyri-yaşayış sahəsinin aşağı qiymətlərlə icarəyə verilməsi üçün Nazirlər Kabinetinin qərarları ilə müəyyən edilən qanuni prosedurlara qəsdən əməl etmədən həmin fondun maliyyələşməsinin həyata keçirdiyi dövlət büdcəsindən ayrılmış vəsait üzrə icarə xərclərinin özünün əvvəllər sədri olduğu, sonradan isə özünə yaxın şəxslərin fəaliyyətlərinə
faktiki nəzarəti həyata keçirməkdə davam etdiyi şirkətlərə, habelə yaxın münasibətdə olduğu digər şəxslərə gəlir qismində verilməsinə nail olmaqdan ötürü həmin şəxslərin xüsusi mülkiyyətində olan Bakı şəhəri Yasamal rayonu Mətbuat prospekti 23L ünvanında yerləşən müəssisə binasının 3-cü mərtəbəsinin fondun inzibati istifadəsinə verilməsi məqsədi ilə maddi baxımından fond üçün daha ağır şərtlərlə icarəyə götürülməsinə dair müqavilələr bağlayıb. 2011-2019-cu illər ərzində cəmi 812 min manat məbləğində pul vəsaitini icarə haqqı adı ilə köçürməklə dövlət büdcəsinə külli miqdarda ziyan vurub. Həmçinin Vüqar Səfərli digər şəxslərlə qabaqcadan əlbir olaraq nəşr olunan qəzetlərə maliyyə yardımının göstərilməsi məqsədi ilə dövlət tərəfindən ayrılmış vəsaitin 2015-2019-cu illər ərzində 300 min manat məbləğində olan hissəsini ailə üzvünün adına təsis etdiyi Pol Plus Gol qəzetinə qanunsuz olaraq köçürməklə həmin pulu eləcə də qurumun məqsədlərinin həyata keçirilməsi üçün ayrılmış 103 min manat dəyərində dəftərxana ləvazimatlarını da mənimsəyib. Eyni zamanda 2017-2019-cu illər ərzində ziyafətlərin keçirilməsi ilə bağlı satın alma müqavilələrinin bağlanması zamanı qanunsuzluqlara yol verməklə KİVDF-yə məxsus olmaqla ona etibar edilmiş 105 min manat məbləğində pul vəsaitini israf edib. Bundan əlavə Vüqar Səfərli geriləri ilə qabaqcadan əlbir olaraq qeyd edilən mənimsəmə və vəzifə saxtakarlığı cinayətləri üzrə əldə etdiyi xüsusilə külli miqdarda pul vəsaitlərinin Kommersiya Bankında olan milli və xarici valyutadakı depozit hesablarına 2015-2018-ci illər ərzində cəmi 5 milyon 796 min manatı yerləşdirməklə cinayət yolu ilə əldə edilmiş həmin pul vəsaitlərini külli miqdarda legallaşdırıb. İş üzrə toplanmış ilkin sübutlar əsasında Vüqar Səfərli Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq olaraq 179.4, 193.1.3.2, 308.2, 308.2.4 və 313-cü maddələri ilə ittiham olunub. Vüqar Səfərli barədə həbs qətimkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə qeyd edilən korrupsiya şəbəkəsində iştirak etmiş digər şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb edilmələri və dövlətə vurulan ziyanın bərpa olunması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Dünən yanvarın 13-də İslamabadda Pakistan, Türkiyə və Azərbaycan Xarici İşlər Nazirlərinin üçtərəfli dialoqunun ikinci görüşü keçirilib. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Məlumata görə nazirlər birgə bəyannamə imzalayıblar. Sənəddə nazirlər üç ölkə arasında mövcud olan qardaşlıq, tarixi, mədəni bağlara, qarşılıqlı hörmətə və etimada əsaslanan səmimi əlaqələri vurğulayıblar. Tərəflər həmçinin 2022-ci ildə qarşılıqlı razılaşdırılmış tarixlərdə üçtərəfli görüşlərin üçüncü iclasının Türkiyədə keçirilməsinə razılıq verib. İran İslam İnqilabı Keşikçiləri Korpusunun Güc Briqadasının generalı Azad Həsən Dahan Suriyada öldürülüb. Generala naməlum şəxslər tərəfindən hücum edilib. Hücumun İraqla sərhəddəki Əl-Bukmən şəhəri yaxınlıqda gerçəkləşdiyi vurğulanıb. Generalla bərabər onu müşahidə edin ki, köməkçisi də qətlə yetirilib. Suriya mediasının iddiasına görə İran generalı IŞİD tərəfindən öldürülüb. Bununla belə hücumun İsrail və ABŞ xüsusi təyinatları tərəfindən gerçəkləşdirilə biləcəyi də iddia edilir. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.